Bəli, hazırda Laçın rayonunun Cicimli kəndi ərazisindəyik. Daha dəqiq desək, Cicimli kənd məzarlığının ərazisində. Əgər məzarlıq demək mümkündürsə, məhz torpaqlarımız işğaldan azad olunduqdan sonra yurt yerlərimiz kimi məzarlıqların da tamamilə dağıdıldığının şahid olduq. Elə bu məzarlıq da həmin aqibəti yaşayan belə deyək qəbristanlıqlardandır. İndi operatorumuz Elmin geriyə qalan belə deyək daş qırıqlarını sizə göstərsin. Bax bu gördüyünüz daş parçaları burada qəbir daşlarından geriyə qalan necə deyərlər nişanələrdir, dəlillərdir və işğal dönəmində ermənilər bütün qəbristanlıqlarımızda olduğu kimi burada da eyni terroru əsdiriblər, eyni vəhşiliyi nümayiş etdiriblər və bununla paralel olaraq həmçinin bu qədim məzarlığın ərazisində olan iki türbənin vəziyyətindən danışmaq istəyirəm. Bu unikal memarlıq nümunələri də işğal dönəmində erməni təcavüzünün qurbanı olub. Bax gördüyünüz kimi solda və sağda iki türbəni görürsünüz. Daha doğrusu onlardan geriyə qalan hissələri görürsünüz ki, bunlar fərqli memarlıq belə deyək nümunələrdir. Sanki fərqli üslubda inşa olunublar. Bəlkə də dövrünün belə deyək şah əsərləridir. Amma çox təəssüflər olsun ki, bu türbələrimiz də məzarlıqla eyni müqəddəratı yaşayırlar və indi operatorumuz Elmin sizə təqdim edəcək daşların üzərinə erməni əlifbası ilə yazılar, fərqli yazılar yazılıb və əgər diqqət edirsinizsə, kitabə də yerində mövcud deyil. Yəni, buranı da erməniləşdirmək istəyiblər. Belə deyək, bizim izlərimizi, Azərbaycanlıların izlərini buradan silmək istəyiblər. Amma günümüzə qədər türbə dağıdılsa da gəlib çatıb. İçəridə isə daha dəhşətli mənzərə var. Artıq günbəz mövcud deyil. Tamamilə uçurublar. Keçək digər türbəyə. Bunun memari üslubu isə tamam fərqlidir və eyni müqəddəratı yaşayır digər türbə ilə. Gördüyünüz kimi, bunun da üzərində olan daşlar qoparılıb, yerə salınıb, günbəzi tamamilə dağıdılıb və bu türbənin də üzərində olan daş kitabə götürülüb. Bəli, türbələrin tarixi ilə bağlı dəqiq məlumatımız yoxdur. Bir onu əminliklə deyə bilərik ki, Cicimli kənd məzarlığında qəbirlər dağıdılıb və burada olan dövrünün belə deyə tanınmış adamlarının dəfn edilərkən onların üzərində türbələr inşa olunurdu və bu türbələr də eyni müqəddəratı yaşayır. Və az da olsa onlar belə deyək günümüzə gəlib çatıblar bir hissəsi və bu türbə biraz belə deyək ayaqda qalıb. Baxmayaraq ki, günbəzi tamamilə dağıdılıb, 8 guşəlidir digər ərazilərimizdə olduğu kimi bu türbədə. Və diqqət edirsinizsə, bu giriş qapısının sağ-sol, artıq sol hissəsi mövcud deyil, sağ hissəsində fərqli naxışlar, ornamentlər mövcuddur. İndi hansı dövrə aiddir biz bunu deyə bilməyəcəyik. Yəqin ki, bunu tarixçilər daha dəqiq deyə bilər. Bir onu deyə bilərik ki, üzərində erməni vəhşiliyinin, erməni varvarlığının izlərini daşıyır hər iki tarixi abidələrimiz və inanırıq ki, yaxın müddət ərzində belə deyək, bu tarixi abidələrə də baxış keçiriləcək, pasportlaşdırılacaqlar bunlarda və burada da restorasiya, təmir bərpa işləri aparılacaq, çünki bunlar bizim tarixlərimizdir. Bəli, bu unikal, belə deyək, eksklüziv görüntüləri çalışdıq sizinlə də paylaşaq Laçın rayonunun Cicimli kəndi ərazisindən. Mənim buradan çatdıra biləcəklərim bunlardır. Sözü yenidən sizə veririk.